Bura Tovuz rayonudur. Ölüyə əmbiyən məhəmbətin bəkin. Amin, amin. Şəhid atası anasıdır. Amin. Bismillahirrahmanirrahim. Elhamdülillahi rəbbil aləmin. Ər-Rəhmanirrahim. Maliki yevmiddin. Ya kəmin, nəbi ya kəmin. Səlim. Şəhid. Kul hu Allahu ehad, Allahu samad, lam yelid ve lem yulid. Şəhid İsa Musayev 92-ci ilin şəhididir. Anası atasıdır, şəhid ana atadır. Gördüyünüz də qardaşıdır. Doğrudan da mən yaxşı ki Elmar oğlumu tanıdım, bu mənim oğlumdur. Mən onu yaxşı ki tanıdım, çünki Tovuz rayonuna biz gələndən birinci dəfə deyil bizim gəlişimiz. Yəni, hər dəfə gələndə mən onu şəhid ailələrin yanında görürəm. Şəhid anaların, ataların yanında olur. Onların heç birini qayğısız bıraxmır. Biz bir gün bura gəlmişik və özümüzə borc bilmirik. Bir şəhid atası, şəhid anası olaraq, Süphanın anası atası olaraq özümüzə borc bildik ki, bir gün bu şəhid atasının anasını ziyarət edək. Və heç kim deməsin ki, heç vaxt şəhid, nə şəhidlərimiz, nə ata-ana unudulmayacaq. Çünki sizin kimi oğullarımız, sizin kimi qızlarımız var. Nə atalarımızı, nə oğullarımızı unutturmağa qoymayacaqsın. Allah da sizə cansan versin. Doğrudan da Tovuz ahalisi çox qonaqpərvərdir. Biz 3 gündür Tovuzdayıq və bunu görürük. Allah sizləri qorusun, ayırlar oğlu. Canım mənim. Allah ziyarətinizi qəbul eləsin. Çox sağ olun. Allah səbrinizi versin, qardaş. Allah səbrinizi versin. Dəyi sözünə əlavə olaraq bir kərmə məlum deyilir. Doğrudan da yaxşı ki, biz sizə tanımışıq. Artıq biz siz deməyə haqqımız yoxdur. Biz bir-birimizə qardaş və bazı deyə bir-birimizin müraciət edirik. Qızım deyə müraciət edirəm. Allah sizləri var eləsin. Yaxşı ki, hər közü, hər sözü biz tanımışıq. Allah razı olsun. Ananın, atanın ruhu həmişə sizinlə olsun. Ayazın anası da var. Görün necə sizlər şəhid anası, şəhid atası. Qəbrin üstü sizlər ayazımızın anası. Ruhun şad olsun, ay şəhid atası, ay şəhid anası. Ruhun şad olsun. Balavı heç vaxt qoymayacaqlar, unutsunlar. Heç vaxt. Nə onun qardaşı, nə bacıları, heç vaxt qoymayacaq ki, sənin şəhidin unudulsun. Rahat yat. Rahat yat balavın yanında. Allah bizlərə də günü saati çatanda qovuşdursun balalarımıza. Allah sizləri qorusun. No, they're all locked.